Neçə ayam oldu? 1500-ə ver aparım. Yox, yox. Bunu neçə alacaqsın? 1600 lira götürəm. Ə çat bulursun. Aha, demək olar ki, elə bizim sayəmizdə biz heyvanlar al ver elə. Hə, satıldı, qardaş da alır. Qardaş Allah bazar versin. Verdi. Axır ki istədiyi qiymətə sata bildi. Ya Allah. Neçə xeyir edirsən? 2 3 4 kim alır, kim satır? 6 7 8 9 10 11 12 13 14 15 dedim, sən 16 dedin. 15 yar, Allah xeyir versin. Allah xeyir versin. Allah xeyir versin. Sağ olun. Hər kəsin. Qardaş. Salaməleykum. Aleyküm. Bazar olsun qardaş. Sağ ol qardaş. Ümumiyyətcə bazar haqqında, bugünkü bazar haqqında fikirləriniz nədir? Normaldırmı, bahasılıqdırmı? Normal deyəndə bura ilə biraz rayondan burada belə ki, yem burada baha, orada ət ucuz. Biraz cəmaatın da belə də. Normaldır hələlik. Yəni ora deyəndə siz alıflara aparırsınız. Biz Bakıya aparırıq. Bakıya aparırıq. Sırf kəski üçün. Bəli, bəli. Aha. Yəni bu günləri burdan alınan belə desək, ətli heyvanı Bakıda siz normal bir qiymətə, yəni sata bilmirsiniz, yoxsa satırıq. Elə bir burdan aldıq 920-yə 930-a, orada fark veririk. Həm 950-yə 10-a da belə veririk. Aha. Satışı. Lap yaxşı. Ünvan, ad, familiya, telefon nömrəsi verərdiniz. İsmailov Fəxrəddin. Bəli. Normalli 725-70-10 var. Telefon bir dənə gəlonda qeyd eləyək, bir dənə buraca. Özünüzü təqdim eləyin. Bakıda özüm kəsim yeriniz var. Bakıdanam, Ağabad adım. Bakıda Binə kəndində öz boynumuz, kesim yerimiz. Yəni öyə də bazardan, atdan, fermalardan mallar gəlir kesimə. Yerli mal. Yerli mallarımız olur kesimə. Ancaq yerli maldır qardaş. Bizə xaricdən gələn mal deyil, bunlar hamısı yerli mal. Bunlar Azərbaycanın öz yetişdirdiyi, kət təsərrüfatının özünün köməli ilə yetişdirilən Azərbaycan malları. Yəni yerli malla xaricdən gələn bir dənə fərqini izah eləyərdiniz tamaşaçılara. Fərqi ondan ibarətdir ki, burada yetişdirilir də Azərbaycanın öz otu yemi ilə əmələ gəlmədir. Orada xaricdə bilmirik nə yerlidir. Ət hamısı onlar xaricdən gələn ətlər hamısı su verir. Amma hamısı bunlar yerli mal. Yerli malla öbür malın fərqi çox. Fərqi çoxdur ət satışında. Keyfiyyətində çoxdur. Hə, onu qeyd eləmək lazımdır. İndi qardaş, bu heyvanların elə belə bir qiyməti haqqında, məsəl üçün, yəni bir göstərib qiymət deyə bilərsiniz. Qiymət olur ki, günündə 9 alırıq, 9-20 alırıq, baxır da indi. Kənd cəmaatın da qınamalı deyil, yem baha, ot baha, amma Bakıda ət ucuzdur. Bax, bu məsəl üçün birinci dana, bax, gördüyünüz bu dananın qiyməti neçədir, neçə kilo olar ümumiyyətcə? 10-60, 2050-yə. Nə qədər ət olar? Onun olardı 220-225, da belə əlavə deyəcəkləriniz varsa əlavə etsin, yəni işləyən olsa Bakıda öz kesim məntiqəmiz var. Aha, telefon nömrəsi sizə qeyd edəyim. 050-578-7537. Bak, yaxşı qədər, bazar olsun. Sağ olun. Mən bazar nətərdir? Sağ olsun, çox yaxşı bazar, çox yaxşı qulluq edirlər. Mağazalı gülüşürüz. Yaxşı qazalı. Sağ olun. Çok sağ olun. Ben. Sağ olun. Salamun aleyküm qardaş. Salam. Özünüzü təqdim eləyəm sizə. Rəşad. Rəşad. Rəşad qardaş, bugün bazarda ümumiyyətcə qiymətlər siz qane edir yoxsa yox? Qane edir, bəli qane edir. Allah mal satqınlar da canı sağ eləsin. Bizim hər halda öz təsərrüfatlarımız var, dükkanımız var, təsərrüfatımız var. Yəni, baxdığımız bu danalar özümüzü almışıq, mənə ait olan danalardır. Bakıda Babək prospektində bizim ət mağazımız, halal kəsim. Yəni, ürək istəyən dostlar, qardaşlar, yəni, yerin malları, dadını bilmək istəyən insanlar gəlib buyurub Babək prospektində Embovot mağazı ilə üzvəz ət mağazım var, halal kəsim. Müraciət edib orada istədiyi şəkildə ətlərini ala bilərlər. Yəni, hal-hazırda orada sağlamlığı göz qarşısındadır, həkim baxışına keçmiş mallardır. Orada da kəsimimizə nəzarət edir, tüm baytar həkim. Tam standartlara uyğundur. Telefon nömrəsi qeyd edir. 055
277 8877. Təşəkkür. Müraciət edib istədiyi şəkildə mallara sahib ola bilərlər, ətlə sahib ola bilərlər. Yəni bölgədən siz tam belə deyə həkim nəzarətini keçmiş heyvanları alıb apar Bakı şəhərində. Bəli. Belə deyək də insanlara xidmət edirik. Düzgün keyfiyyətdə xidmət edirik. Bəli. Aha, qardaş bildirdiyi kimi, dediyi telefon nömrəsi əlaqə saxlayıb gedib Bakı şəhərində verdiyi ünvandan bu cür yəni halal deyək də formada saxlanmış, düzgün qidalanmış, həkim nəzarətində keçmiş heyvanları alıb xeyir işlərində istifadə edə bilər. Salam əleyküm qardaş. Özünüzü təqdim edin. Mən Dəhəmən. Laçın rayonunun sakiniyəm. Burada mal al verir. Mal al verir. Bəli, yəqin ki, böyük bu ətli heyvanlarla verir. Bəli, bəli. Yəni, bu cür, bax, büyükü bazar ümumiyyətcə sizi qane eləyirmi? Alqısan. Elə, normaldır, üçün yaxşı. Bu heyvanları kəski üçün alışdırırız, yəni hansısa bir yerdə bir kəski məncə gəlir. Hə, Sumqayıt şəhərində. Sumqayıt şəhərində mal bazarı var. Aparıb götürüyor ora, nəzarətçi, həkim, hər bir şəraiti. Orada kəstirdik, mağazinlərə təqdim. Yəni, telefon nömrəsi də qeyd edərdiniz. Telefon nömrəsi 050-349-0011. Yəni, ehtiyacı olan, ümumiyyətcə hər hansı bir xeyir işlərdə istifadə eləmək istəyən ət ehtiyacı olanlar həmən ünvana yaxınlaşır. Heyvanları, halal saxlanmış heyvanları sizdən əldə edə bilər. Problem yox. Gözümüz. Salam əleyküm qardaş. Bazar olsun inşallah. Sağ ol, sağ ol. Nəfərdir bazarda vəziyyət? Yaxşıdır, hələ şükür Allah. Hələ şükür sulu. Siz qoyun quzal verirsiniz? Aha. Nə üçündür? Kəsik üçün yoxsa saxlayırsınız? Saxlayırıq, xeyr, borlar üçün. Oradan sonra. Evet. Bak bu gördüğümüz bu kuzuları yəqin ki almışım. Aha, kuzuları aldı, aparıb. Köçəldirik, bordaş şəkilində. Yemliyirik, bordaş şəkilində köçəldirik, qaytarıb subanlarda saxlayırıq. Hansı ünvan aparsınız, harada saxlayırsınız, yəni rayon olaraq? Aradan buranın Çundu kəndində. Yəni ehtiyac olarsa... Canlı qəsəbəsindən. Aha, Çundu. Bəli, bəli. Ehtiyac olarsa gəlib yerindəcə baxıb heyvan almaq istəyən, qarşıdan qurbanlıq gəlir. Bəli, bəli. Ona görə də bir telefon nömrəsi qeyd edərdiniz. Bəli, 51-844-18. 804-418. Bax, bu heyvanlar neçəyə almışsınız? Var, burada 100 manata da var, 105-ə də var. Amma sən üçün bu qara quzunu neçəyə almışsın? Bu quzunun 78 manata. 78-də. Bəs bu buynuzdunu? Bu buynuzdunu 35 manata. Aha, əla. Bazar olsun, qardaş. Sağ ol, sağ ol, sağ ol. Əslən sunludur, amma biz... Hə, onlar da hə, az. Qəsəbədə qalmışsın. Çıxış elə, səlim, dur o qoyna, çıxış elə qırıb. Gəlsin sən. Salam əleyküm qardaş. Salam qardaş. Özünüzü təqdim edin. Əsələn Rabir Yasin. Hazırət rayon Gəlbəni kənd. Bazarda nəfərdir vəziyyət? Bazarda qardaş çox ucuzçuluq verir. 800 manat almışam. Gözünüzün qabağında. 800 manat almışam, sən 20 manat verir belə. Sən verirsən. Alan saxlayan vermir axı. Sən indi kameranı görsən o pulu versin. 60-70 mal suya belə verir. Qıraqdan mal sökürlər qardaş. Bizim kimi mal versinlər çörəkdə olmuş. Yəni bir heyvan üstündə heç demə olar ki, başa 20 mal, 30 mal çörək qoyur. Ən çox qoyanda. Nə ilə əlaqəlidir? Bu qıraqdan mal çox gəlir. Bizim öz yerli malımız özümüz qaynayır. O mallar gəlməsə, elə biləm daha da bizim həm otumuz ala bilərik, həm yemimiz ala bilərik. Cəmatımızda da irəliləyiş olur. Bax bunu dediniz neçə almışam? 800 manat almışam, gəlib 750 verdim. Hə, nə qədər ət olar? Onun olar 100 kilo, 90 kilo. Bu da bizim şoförümüzdür. Bu işin içindədir. Tamam, ne kras qalamsan qardaş? Bu malı qatdan gətirmişdim, deyirdim ki, olamazsın. Vaxtıra düşmədən əlavə malımı tanıyım da, bağlayıram qazının böyrünə. Malı çox orda. Bəli, olur. Yataqda olduq da. Bizim yoxdur onu görəndə. Çox oturdu qardaş. Yaxşıdır. Ətim.
Salam əleyküm qardaş. Salam əleyküm. Bazar olsun. Alırsınız yoxsa satırsınız? Alıram. Aha, alırsınız. Bunları almışsınız yoxsa almaq fikriniz var? Yox, almaq istəyirəm. Qardaşı bizim. Salam qardaş. Şükür, əleyküm salam. Bazar olsun. Sağ ol. İndi nə türdür bu heyvanın qiyməti? Bu qardaş da sizdən heyvan alır. Salam, sənəm olur, təş. Hə, çüdür. Aşağıya mı? Bunlar ne yapıyorsun? Ne yapıyorsun? Bak. O da işe verersen. Ne yapıyorsun? Bak bu. Tutma, atma. Bunu da artık. Ne yapıyorsun ben? Ne yapıyorsun? Ne yapıyorsun? 25 isterim bu. Kardeş, kul alacaksın. Kıymetin nerede? Son 16 canım. 25 de versen de yaparım. Yok yok. Para mı aldın? Bu arada da bir. Kimde var kömür? Kimde? Tamam. Bunlara koy. Hadi. 1500 yeri var burada. Ən olmadan nə yaparsın? Əzəl şeylə aparsın deyirlər. Qardaş, sən neçəyə deyirsən heyvanı? Bunları? Bəli. 16 liraya. 16 liraya. Yəni, son qiymətiniz budur da? Yox, yox. 16-ya verərəm. Razılaşarsın. Yaxınaca görək qardaşı deyirsən. Gördüm, nə qardaşı? Musab gəlir. Heyvana bir yaxından da bir baxın. Versən sən qardaş, 1500. Ha, düzəliş eləyir, biraz sən düzəliş eləyir, biraz o düzəliş eləsən, al verir. Yeri varsa ver atalım. Sizin hansı qiymət qəbul edir, qardaş? Ben 1500 deyə ben verdim. 1500 deyə ben verdim. Nə qədər ət olar, ümumiyyətcə, yəni? 70-80. Yerim aldım, düzdür mü? İndi bir ortaq məhrəcə gəlin, inşallah ki, elə bizim çəkilişimizin vaxtında da satarsınız, qardaşlar alın. Görün, nə eləyə bilirsiniz? Hayır, o kişi gəlir, bizlər üçün verin ona. Yəni varsa, o qiymətə verir. Sağındır mı? Cəliş eləməyə yer varsa, cəliş eləyə satın. Salam, salam. Özünüzü təqdim edin. Qurban, Bərdər ayını kətər bara kəndir. Həmi, bazar nə türdür? Nə almağa gəlmişsiniz, yoxsa satmağa? Yox, almağa gəlmişsiniz. Nə almaq istəyirsiniz? Qoyun, quzu, böyük heyvan? Dana almağa, balaca heyvan almaq istəyirəm. Aha, nə qədər pula nə almaq istəyirsiniz? Yəni, satan pulumuz, olan pulumuz? 900 manat. Aha, 900 manatlıq ətli heyvan almaq istəyirsiniz. Hə, gözü, tapa bilirsiniz, yoxsa? Tapırıq, şuralar çoxdur, bolluqdur. Aha, yaxşı. Neçə ayam oldu? 1500-ə ver aparım. Yox, yox. Bunu seçə alacaqsın. 1600 yerə götürəm. Çat bilirsiniz. Aha, demək olar ki, elə bizim sayəmizdə biz heyvanlar al ver eləyək. Artıq, hə, satıldı, qardaş da alır. Qardaş, Allah bazar versin. Verdik, yəni. Axır ki, istədiyi qiymətə sata bildin. Ya Allah. Neçə xeyir edirsən? 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 da aladanasın 80. Elə dana yoxdur. Mən 15 dedim, sən 16 dedin. 15 yar, Allah xeyir versin. Allah xeyir, Allah xeyir. Allah xeyir versin. Sağ olun. Hər keçin. Hər keçin. Qardaş, Allah xeyrini versin. Qan elədi sənin satdığın qiymət. Əlbəttə ki. Deyiləmir. Aha, təşəkkür qardaş. Orası. Bəs alan qardaş, buyur, sizi nədir? Yəni, razı qaldınız. Saplayıcının əksiməti Allahdan görə nətər olacaq. Yaxşı olar inşallah, bazar olsun. Deməli, iki dənə bu heyvana 1550 manat.